Hər vaxtınız xeyir. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam bu gün dünyaya baxışda izləyəcəksiniz. Dariqa Nazarbayeva spiker seçildi. Türkiyə Yeni Zelandiyadan ölüm cəzasını bərpa etməyi tələb edib. Tereza May Avropa blokundan çıxma prosesini müvəqqəti təxirə salmaq istəyir. Qazaxıstanın keçmiş prezidenti Nursultan Nazarbayevin qızı Dariqa Nazarbayeva parlamentin yuxarı palatasının spikeri seçilib. 55 yaşlı Nazarbayeva martın 20-sində senat üzvləri tərəfindən yekdilliklə bu vəzifəyə seçilib. Dariqa Nazarbayeva uzun illər atasının mümkün varisi hesab olunurdu. O, 2016-cı ilin sentyabrından senatın beynəlxalq münasibətlər, müdafiə və təhlükəsizlik komitəsinin sədridir. Ondan öncə isə baş nazirin müavini olub. Martın 20-sində Kasim Jomart Tokayev Qazaxıstanın müvəqqəti prezidenti kimi and içib. 30 ilədək prezident vəzifəsində olmuş Nursultan Nazarbayev dünən istefa versə də onun ölkəyə nəzarəti saxlayacağı gözlənilir. Moskvada təhsil almış 65 yaşlı Tokayev keçmiş baş nazir, xarici işlər naziri və Qazaxıstanın senatının indiki spikeridir. O, azından 2020-ci ilədək prezident vəzifəsini icra edəcək. Gələn il bu ölkədə prezident seçkisi keçirilməlidir. Parlamentin hər iki palatası qarşısında and içən Tokayev deyib ki, Nazarbayevin hökumətli fikirləri hökumətin strateji qərarlarında əsas rol oynayacaq. O, ölkə paytaxtı Astanaya onun adının verilməsini təklif edib. Böyük müasirimiz Qazaxıstan Respublikasının ilk prezidenti Nursultan Abişeviç Nazarbayevin adını bu cür əbədiləşdirmək lazımdır. Paytaxtımız prezidentimiz Nursultanın adını daşımalıdır deyə Tokayev Nazarbayevin ölkənin ömürlük atası kimi qalacağını bildirib. Parlament elə bugün paytaxtın Nursultan adlandırılmasını təsdiqləyib. Tokayev həmçinin təklif edib ki, paytaxtda Nazarbayevin şərəfinə abidə ucaldılsın, hər bir şəhərdə bütün mərkəzi küçələrə onun adı verilsin. Tokayevi müvəqqəti prezident elan edən Nazarbayev deyib ki, Qazaxıstanı idarə etməkdə ona etibar etmək olar. Türkiyə prezidenti Recep Tayyip Erdoğan çərşənbə axşamı Yeni Zelandiyanın ölüm cəzasını bərpa etməsini və Christchurch-də iki məsciddə 50 nəfəri öldürən silahlı şəxsə bu cəzanın tətbiq edilməsini tələb edib. Erdoğan bu tələbi çərşənbə axşamı yerli seçkilərdən öncə ölkənin şimalında yerləşən Eregli şəhərindəki kampaniya mitingində səsləndirib. İnsan həyatı nə qədər də ucuzdur. Ya bu insan həyatı, insan canı nə qədər ucuz ya? Əgər yasalarında böyle bir şey yoksa, yeni yasal düzenleme yap, bu tür katillere de hayat hakkı tanıma. Erdoğan məsciddəki kütləvi atışmanı yerli seçki kampaniyasının diqqət mərkəzinə yerləşdirib. Onun kampaniya mitinglərində dəfələrlə silahlı şəxsin məsciddə hücum etdiyi anların videoları yayımlanıb. Yeni Zelandiya hökuməti Ankaranı ritorikasını dəyişməyə çağırıb. Rəsmi Wellington xəbərdarlıq edir ki, bu ritorika Yeni Zelandiya vətəndaşlarına qarşı hücumlara səbəb ola bilər. Hökumət həmçinin şübhəli şəxsin Avstraliya vətəndaşı olduğunu da vurğulayıb. Yeni Zelandiyanın Xarici İşlər Naziri Winston Peters çərşənbə axşamı deyib ki, o məsələni həll etmək üçün Türkiyəyə səfər edəcək. BMT-nin hökumətlə sülh razılaşmasına nail olmasına baxmayaraq, üsyançı lider Hüslərin heç bir zaman Yəmənin Hudeyda limanını təslim etməyəcəyinə söz verib. Məhəmməd Əli Əl-Husi Associated Press-ə xəbər verib ki, Səudiyyə hökumətinin dəstəklədiyi Yəmən hökuməti limanı zorla və fırıldaqla ələ keçirə bilməz. Hudeydədə dislokasiya zamanı əldə olunan nəticə onların təqdim etdiyi mexanizmə əsasən əldə olunub. Lakin onların koalisiya ölkələri kimi təqdim etdiyi şəhərdən çıxış mümkün deyil, deyə Məhəmməd Əli Əl-Husi bildirib. Əl-Husi üsyançılarla Yəmən hökuməti arasında atəşkəs razılaşmasına istinad edərək hər iki tərəfin hərbi qüvvələrini Hudeyda və digər iki kiçik limandan geri çəkməyə çağırıb. Lakin şəhərə kimin tam nəzarət etdiyi bəlli deyil. Tərəflər atəşkəs razılaşmasını pozaraq biri-birini ittiham edib və sürətlə qüvvələri geri çəkməyə başlayıb. Yəmənə gələn bütün idxalın vacib ərzaq, dərman və digər humanitar yardımın 70%-dən çoxu Hudeyda limanından keçir.
İranın dəstəklədiyi Huti üsyançıları 2014-cü ildə paytaxt Sana şəhərini ələ keçirib və hökuməti müvəqqəti olaraq Səudiyyə Ərəbistanına köçməyə məcbur edib. Səudiyyə Ərəbistanının dəstəklədiyi koalisiya hökumətdə dinc əhalinin yaşadığı ərazilərə hava hücumları da daxil olmaqla Husilərlə mübarizə aparmağa kömək edib. Müharibə Yəməndə olan humanitar yardım böhranının daha da kəskinləşməsinə səbəb olub. Ölkədə əhalinin 80%-dən çoxu aclıq və səfalət içərisindədir. Britaniya baş naziri Tereza May maneəsiz keçidi təmin etmək üçün Britaniyanın Avropa blokundan çıxma prosesini azı bir neçə ay yubandırmaları üçün Avropa Birliyinə müraciət etməyə hazırlaşır. Bazartəsi Mayın Avropa Birliyindən ayrılma barədə səs verməyə qoyduğu digər bir planı Nümayəndələr Palatasının spikeri John Berkov tərəfindən rədd edildikdən sonra May prosesin müəyyən müddətə təxirə salınmasını çalışır. Hökumət martın 12-si Nümayəndələr Palatası tərəfindən rədd edilən təklifə bənzər və ya eyni olmayan yeni təklif irəli sürərsə, tamamilə fərqli nəticə əldə edə bilər. Hökumət ötən həftə 149 səslə rədd edilən eyni təklifi və ya ona bənzər təklifi Nümayəndələr Palatasına bir daha təqdim etməməlidir, deyə John Berkov bildirib. Başnazir cümə axşamı və cümə günü Brüsseldə keçiriləcək Avropa Birliyi samitindən əvvəl Brexit razılığını parlamentdə bir dəfə də səs verməyə qoyacağını və daha çox dəstək əldə edə biləcəyini ümid edirdi. Meyin nümayəndəsi Avropa Birliyi Şurasının prezidenti Donald Tusk'dan martın 30-una nəzərdə tutulmuş çıxışı nə qədər müddətə təxirə salmaq istəyəcəyini deməyib, lakin o deyib ki, baş nazir bu müddətin mümkün qədər qısa olmasını istəyir. Britaniya Avropa Birliyindən çıxmağa səs verdikdən az qala 3 il sonra Avropa Birliyi blokuna daxil olan 28 ölkə liderləri alternativ planlar təqdim etməsi üçün ona təzyiq göstərir. Mümkün nəticələrə Brexit-i uzun müddətə təxirə salmaq, heç bir razılıq əldə edilmədən ayrılmaq və ya daha bir referendum keçirmək daxildir. Birləşmiş Ştatların dövlət katibi Mike Pompeo yaxın şərqdə regional təhlükəsizliyə dair danışıqlar məqsədi ilə Küveyt, İsrail və Livanda olacaq. Belə ki, Vaşinqton İranın təcavüzünə qarşı yeni dəstək almaq istəyir. Küveyt şəhərinə bugün çatan Birləşmiş Ştatların yüksək səviyyəli diplomatı Küveyt rəsmiləri ilə ABŞ-ın bölgədəki strateji planları və enerji məsələlərini müzakirə etməyi planlaşdırdığını deyib. Küveytdən sonra Pompeo İsrailə gedəcək. Orada o, rüşvət və fırıldaqçılıq ittihamları ilə istintaqa cəlb edilən Benjamin Netanyahu ilə görüşməlidir. Pompeo yaxın şərqdəki üçüncü dayanacağının Beyrut olacağını deyib. Biz Livan hökuməti ilə İran və Hizbullahın təhlükəsindən qurtarmağın yollarını müzakirə edəcək, deyə ABŞ dövlət katibi bildirib. Mühüm xəbər və reportajlarımızı, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizə sağolaşıram. Salamat qalın.